Şəhid qanları ilə suvarılan vətənin hər qarışı müqəddəsdir. Hər birinin döyüş yolu bir əfsanə, bir dastan, bir tarixdir. Vətən üçün canından keçən qəhrəmanlarımızdan biri də doğulduğu Qubadlı rayonu uğrunda döyüşlərdə şəhid olan Nadir Bədəlovdur. Yurdumuzun hər bir bölgəsi qəhrəmanlar oylağıdır. Belə qəhrəmanlardan biri də 1-ci Vətən Müharibəsi şəhidi, Qubadlının Dondarlı kəndində dünyaya göz açan Nadir Bədəlovdur. Orta məktəbi Dondarlıda bitirdikdən sonra ali məktəbə daxil olur və məzun olduqdan sonra bacarıqlı mühəndis kimi fəaliyyət göstərir. 1992-ci ildə vətənin çağrışına səs verərək könüllü olaraq cəbhəyə yollanır. Bədəlov Nadir Rəşad oğlu ilə mən həm bir sinifdə oxumuşam, həm də bir döyüş vaxtlarında bir yerdə biz xidmət eləmişik. Nadir bir zabit kimi qayğıkeş, əskərlərini daima sevən, daima Nadirin bu dəqiqə yaşayan əskərlərindən daima onu ziyarətə gəlirlər, ailələri ilə əlaqə saxlayırlar. Nadir bu cür nə bir hərbiçi və bu cür nə bir dost yoldaşıdır. Gənc zabit qısa müddətli təlimdən sonra Ağdərə bölgəsinə ezam olunub. Nadir Bədəlovun bölmə komandiri kimi rəhbərlik etdiyi Topçular batalyonu Ağdərə və Tərtər bölgələrində gedən döyüşlərdə fədakarlıqla vuruşub. Sonrakı döyüş istiqaməti isə Qubadlı-Laçın istiqamətində olub. Nadirin çox özəl məhdlikləri vardır. Nadir çox dəyərli bir insandır. Həm qovum üçün, həm dost üçün. Cədəllər çox əvəz olunmaz bir insan. Qubadlı istiqamətində gedən döyüşlərdə Nadir Bədəlov şücayətlə mübarizə aparıb. Böyüyüb boya başa çatdığı bu torpağın azadlığını qorumaq üçün qanının son damlasına qədər vuruşaraq şəhadətə yüksəlib. Biz 28 il bura, belə deyək də, gəldiyimiz zaman hansı üzülə gəldiyimizi və yaxud da belə deyək də, şəhidin ziyarət etdiyimiz zaman çox qəmgin idik, amma 2 ildir torpaqlarımız işğaldan azad olunub bu şəhidlərin hesabına. Artıq biz üzü gülər gəlirik, çünki bilirik ki, onların da, bütün şəhidlərimizin də, Nadir də daxil olma, bütün şəhidlərimiz də ruhu şaddır. Nadir Bədəlovun təhsil aldığı Dondarlı Orta Məktəbi bugün onun adını daşıyır. Dondarlı kəndinin vətən uğrunda canından keçən daha 5 şəhid qəhrəmanı var. Onlardan biri də həmkarımız, şəhid operator Sirac Abışovdur. İndi onların ruhu şaddır, çünki torpaqlarımız işğaldan tamamilə azad olub. Böyük qaydışın başlanğıcı qoyulub. Nağla, dastana, şeirə sığmayan ən ali müqəddəs sözdür şəhidim. Emil Həsənzadə, Nuran Əkbərli, Ayşən Bəşirova, ASTV Xəbər.